Ağcabədi rayonunda narkotik maddə satan şəxs saxlanılıb. Şəhər sakini Quliyev Samir Natiqoğlunun qanunsuz olaraq narkotik vasitələrin satışı ilə məşğul olması və evində narkotik vasitələr saxlaması barədə polisə məlumat daxil olub. Keçirilmiş əməliyyat axtarış tədbirləri zamanı Samir Quliyev saxlanılaraq polis şöbəsinə gətirilib, onun üzərinə baxış keçirilən zaman bir ədəd kibrit qutusunda narkotik vasitə olan marixuana aşkar edilərə götürülüb. Sonra Quliyevin yaşadığı Həzəslanov küçəsində yerləşən mənzilə baxış keçirilib. Yataq otağında yerləşən paltar dolabından 10 ədəd kibrit qutusunda qablaşdırılmış ümumi çəkisi 39,146 qram marixuana aşkar edilərə götürülüb. Faktla bağlı Ağcabədi rayon polis şöbəsinin istintaq bölməsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.2-ci maddəsi ilə cinayət açılıb, ibtidai istintaq davam edir. Ağcabədi rayon polis şöbəsinin istintaq bölməsinin müstəntiqi polis kapitanı Seydo Pərviz Arifoğlu. Əziz müəllim, bu faktla bağlı ətraflı məlumat verin. Deməli, Ağcabədi şəhər sakini Quliyev Samir Natiqoğlunun qanunsuz olaraq narkotik vasitələrin satış ilə məşğul olması, üzərində və yaşadığı evdə saxlaması barədə rayon polis şöbəsinə daxil olmuş əməliyyat məlumatı əsasında 28 noyabr 2019-cu tarixdə Samir Quliyev Ağcabədi şəhər ərazisində saxlanılaraq rayon polis şöbəsinə gətirilmiş. Rayon polis şöbəsinin inzibati binasında üzərinə baxış keçirilərkən bir ədəd kibrit qutusunun içərisində təmiz çəkisi 3,145 qram narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülmüşdür. Bundan başqa həmin gün Samir Quliyevin yaşadığı Ağcabədi şəhər Həzəslanov küçəsi 132 saylı ünvana baxış keçirilmiş. Baxış zamanı yaşadığı evin yataq otağının paltar dolabının içərisində saxladığı və 10 ədəd kibrit qutusuna qablaşdırılmış narkotik vasitə olan qurudulmuş marixuana deməli tərəfimizdən götürülmüşdür. Faktla bağlı tərəfimizdən Cinayət Məcəlləsinin 234.2-ci maddəsi ilə cinayət işi başlanmasında qaparılır.